Selam, hayır, vaxtınız xeyir olsun. Deməli, uşaqlar, bu gün sizə ismin yeriş halını izah edəcəm. Possessive case. Deməli, bilirik ki, biz canlı isimlərin yeriş halını düzəltmək üçün apostrof, daha sonra isə S şəkildisi artırırıq. Necə ki, Azərbaycan dilində yeriş hal şəkildisi var. N, min, nun, nün. Eləcə də ingilis dilində bu şəkildən istifadə edirik. Misal üçün deyir ki, Arif's book. Burada Arif'in kitabı. Həmin bak bu yerlik halı bildirmək üçün istifadə olunan şəkildir. Yəni bu apostrof S olması olur Arif kitab. Cümlə qurmaq üçün, birləşmə qurmaq üçün bura şəkildini artırmaq lazımdır. Deməli, təkdə istifadə edəcəyik apostrof S, cəmdə isə istifadə edəcəyik S, daha sonra apostrof. Olacaq. Yəni cəmdə bilirsiniz ki, S şəkildisi özü bitişik olduğu üçün sözə başqa əlavə S-ə ehtiyac yoxdur. Tutaq ki, boys, books. Əgər sizin qabağınıza bu forma çıxsa, bu səhv formadır. Bu səhvdir. Yəni belə ola bilməz. Cəmdə elə S-dən sonra apostrof artırırıq. Başqa əlavə də S əlavə etmirik. Lakin sonu 2 S ilə, qoşa S ilə bitən isimlərdə, misal üçün actress, 2 S ilə bitən isimlərdə apostrof S-i əlavə edirik. Çünki buradakı qoşa S bilirik ki, cəm şəkildisi deyil. Ona görə əlavə edirik. Belə. Deməli, daha sonra biz diqqət etməliyik ki, ingilis dilində soyadlar bütün ailəni bildirmək üçün the artikli ilə istifadə işlədilir. Misal üçün, the Browns house. Brownların evi. Soyad cəm ailəyə, nəslə hətta aid edildiyi üçün cəm götürmüşük və cəm formada işlədilir. Lakin Mr. Mrs. kimi adın qarşısında ifadələrimiz, sözlərimiz varsa, misal üçün Tomska. Bu zaman apostrof S işlədilir, çünki təklikdən söhbət gedir. Daha sonra today, tomorrow, yesterday kimi zaman bildirən sözlərimizdə apostrof, daha sonra S istifadə edirik. Misal üçün, tutaq ki, deyək, today's meeting. Lakin, gün bildirən sözün qarşısında rəqəm işlədilibsə, misal üçün, to rest, rest. Bu zaman rəqəm cəmliyi bildirdiyi üçün S bitişi yazılır, daha sonra apostrof qoyulur. Və yaxud da few, several kimi cəmiyyət bildirən sözlər olarsa, bu zamanda cəmlik götürdüyü üçün S bitişi yazılıb, sonra apostrof qoyulur. Lakin en bir mənasını verdiyi üçün bu zaman tək hesab edilir və apostrofdan sonra S qoyulur. Daha sonra keçək, deməli, bir isim ortaqdırsa, yəni iki şəxsə aiddirsə, ortaqdırsa, yəni bir dənədirsə, apostrof S-i yalnız ikinci şəxsə qoyuruq. Ta ki deyək, Tom and Sara, apostrof S-i bura qoyacaq. Sara's, tutaq ki, house. Tutaq ki, Tom və Sara bacı qardaşdır, ortaq bir dənə evləri var bunların. Amma əgər ortaq olmasaydı, yəni hər kəsin evi ayrı olsaydı, yəni ev sözü cəmdə olsaydı, bu zaman isə biz apostrof S-i mütləq hər iki şəxsə qoymalıyıq. Çünki demək ki, hər kəs də ayrıdır. Lakin bu bədən üzvlərinə aid deyil. Bədən üzvləri hər zaman ayrı götürülməlidir. Hər zaman. Mümkün deyil ki, bədən üzvü ortaq olsun. Ona görə də hər zaman ayrı götürülməlidir. Tom və Sara'nın ortak gözləri ola bilməz, düzdür. Ona görə də apostrofesi hamısına qoymuşuq. Lakin bəzi isimlərimiz var ki, bədən üzvüdür, amma sayılmır. Misal üçün, saç kimi. Ona görə cəmlənmir. Cəmlənmədiyi üçün təkdə verilir, amma yenə də apostrofes hər bir şəxsdə ayrı-ayrılıqda işlənməlidir. Belə.
Devam edirik yine de. Deməli, daha sonra devam edirik. Mürəkkəb isimlərin yerliş halı və cəmdə kökündən dəyişən isimlərin yerliş halı. Deməli, cəmdə kökündən dəyişən isimlər cəmdə də, təkdə də, apostrofdan sonra s qəbul edirlər. Çünki bu sözlərə biz bitişik olaraq s şəkilçisi əlavə edə bilmirik. Eynən cəmi təki eyni olan isimlərdə də, toplu isimlərdə də eyni qayda ilə işlədilir. Daha sonra isə mürəkkəb isimlərimiz, hansı ki defslə yazılır. Bu isimlərdə cəm şəkilçisi birinci sözə artırılsa da, yerliş halı şəkilçisi sonuncu sözü artırılır. Apostrof S formasında işlədilir. Daha sonra biz bilirik ki, hər apostrof S-ə biz yerliş hal deyə bilmərik. Hər apostrof S yerliş hal deyil. Həmçinin nəyin qısa formasıdır? İzin və ya həzin qısa formasıdır. Biz bunları ayırmalıyıq ki, nə zaman izin qısa formasıdır, nə zaman həzin qısa formasıdır, nə zaman yerliş haldır. Amma bunu deməmişdən əvvəl onu da deyim ki, yəni qalmasın. Güneş, ay kimi sözlər, desan, demo, bu kimi kainatda tək olan isimlərimiz yerliş halda apostrof s qəbul edirlər. Yəni bunları D artikluna görüb soyadından qarışdırmayaq. Güneş, ay, bunlarda həmişə apostrof s işlədilir. Bir də bunu deyim ki, sonu s ilə bitən tək isimlər ki var. Misal üçün bu isimlərin sonu S-lə bitib, amma təkdir. Misal üçün insanın adı belədir. Bu isimlərdə də apostrofdan sonra S qoyulur. İndi keçək, bəli, bu apostrof S-in iz yoxsa həz yoxsa yerliş hal olması qaydasına. Normalda ismin yerliş halında apostrof S-dən sonra yenə də isim gəlməlidir. Yəni plus yenə isim olmalıdır ki, bu yerliş hal olsun. Misal üçün tutaq ki, deyək ki, Mehdis, tutaq ki, deyək, Bayk. Burada Mehdinin velosipedi. Burada deməli apostrof S qoymuşuq, özündən sonra yenə isim gəlib. Bu artıq dəqiq bilirik ki, yiyəli çaldır. Lakin əgər misal üçün apostrof S-dən sonra E, N, D, TU, so, very, kimi, saç, daha sonra söz önülər, hər hansı bir söz önü, in, on, və yaxud da got gələrsə, bu artıq yerliç hal deyil. Bu yerliç hal deyil, yerliç ola bilməz. Deyil. Bunu bir qayda olaraq yadınızda saxlayın. Eynən nəz əgər itdir, və yaxud da şidi, hidi kimi əvəzliklərə artırılırsa, bu da yiyəlik deyil. Buna da diqqət edək. Yiyəlik halda apostrof S-dən sonra yenə də isim gəlir. Lakin bəzən elə sözlərimiz var ki, misal üçün ayıncı ilə bitir, biz bunu qarışdıra bilərik. Tutaq ki, deyirəm ki, Arif's coming. Biz bunu Arif'in gəlişi və Arif gəlir kimi tərcümə edə bilərik. Yəni iki cür tərcümə olunur. Bəs biz bunu cümlə daxilində necə ayıra bilirik ki, bu Arif'in gəlişidir, yəni ceronqdur, apostrof S-dən sonra gələn ayıncı, yoxsa feildir? Buna diqqət edirik. Deməli, bu birincisi tərcümə bilən uşaqlarımız cümlənin içində bunu çox rahatlıqla ayıra bilirlər. Tutaq ki, deyirəm ki, Arif's coming is unexpected. Tərcümə ilə çox rahatlıqla bunu bilirik ki, deyir ki, Arif'in gəlişi gözlənilməzdir. Yəni bu Arif'in gəlişi nə? Arif'in gəlişi. Və yaxud da deyim ki, amma olsa ki, tutaq ki, Arif's coming in, tutaq ki, a few, tutaq ki, hours. Deməli, burada isə rahatlıqla bilirlər ki, bir neçə saatda Arif gəlir deməkdir.
Amma tərcümə eləyə bilməyən uşaqlarımız məlum məsələdir ki, biraz ingilis dilində uşaqların söz bazası zəif olan uşaqlarımız var. İndi onlar söz bazalarını artırana qədər biz də heç bir qrammatika keçmədən dayana bilmərik. Ona görə də məcburən bunun bir yolları var, izah etməklər var. Bunlara diqqət edirik. Yiyəli çaldırsa, Arifin gəlişi və bu birləşmə yiyəli çaldırsa, özündən sonra cümlədə xəbər var. Bax, iz var. İz nədir? To be. Yəni köməkçi feil. Və artıq bir cümlədə iki izə ehtiyac yoxdur. Yəni bu iz ola bilməz. Apostrof s burada iz ola bilməz. Çünki bir cümlədə bir dənə iz varsa, ikinci izə ehtiyac yoxdur. Bir cümlədə iki xəbər olmur ki, bir xəbər olur. Deməli biz bunu rahatlıqla yiyəli çal kimi qəbul edə bilirik. Lakin digər cümlədə isə bu yiyəli çal kimi biz bunu götürsək, özündən sonra görürsüz cümlədə feil yoxdur. Yəni xəbər yoxdur. Xəbər yoxdursa bu necə yiyəli çal ola bilər ki? Yəni xəbər olmadan necə cümlə ola bilər ki? Bir cümlənin mütləq xəbəri olmalıdır da. O bunun belə tərcümə olunur ki, onda Arifin gəlişi bir neçə saata. Yəni belə cümlə ola bilməz. Deməli Arif gəlir bir neçə saata. Mütləq deməli yəli çal görsün cümlənin əvvəlindədir. Özündən sonra misal üçün xəbərin olmağına diqqət edirik. Tutaq ki, iz olmalıdır, voz olmalıdır, həz olmalıdır, həd olmalıdır, a olmalıdır, nə bilim will olmalıdır. Sonu idi şəkilçisiylə bitən fellərimiz olmalıdır. Modal fellər olmalıdır və yaxud da elə fel olmalıdır. Hər hansı bir gəlmək, getmək, oturmaq, durmaq və s. Bunların heç birisi yoxdursa, demək ki, biz buranı yəli çal yox, xəbərin qısa forması kimi götürürük. Amma varsa biz artıq bunu rahatlıqla yiyəli çal kimi qəbul edə bilirik. Bu da diqqət etməli olduğumuz məqamlardan biridir. Daha sonra bir məqamı da nəzərinizə çatdırmaq istəyirəm. Deməli uşaqlar, bu bayaqları biz apostrof ismin tək bir neçə şəxsə aid olmağından və isimin cəm bir neçə şəxsə aid olmağından bəhs etdik. Burada bir istisnanın bayaqları demədim. Valideynlər və övladlar məsələsi. Qoy bunu da deyim. Sorry, səhv getdi. Və children, övladlar məsələsi. Biz bilirik ki, bir insanın iki valideyni ola bilər, bir insanın bir valideyni ola bilər, bir insanın bir uşağı ola bilər və birdən çox uşağı ola bilər. Ona görə bunlar istisnadır və hər bir halda düzdür. İndi yazıram. Tutaq ki, deyim. Tom's and Sarah's children. Bu da düzdür. Tom və Sara ayrı-ayrı adamlardır. Uşaqları da ayrı uşaqlardır. Bu da düzdür. Bir dəqiqə. Tom və Sara ər-arvaddır və bir dənə uşaqları var. Və eynən bu da düzdür. Çünki burada da Tom və Sara yenə ər-arvaddır, amma birdən çox uşaqları var. Ona görə uşaqlar və valideynlər mövzusunda bu üçünün hər üçü doğrudur. Digərlərində yox, amma bu üç dənə də bu iki sözümüzdə hər üç forma doğrudur. Yəni digər adi sözlərdə isə elə deyil. İsim ortaqdırsa, təkdirsə, apostrof s yalnız ikinciyə qoyulur. İsim cəmdirsə, hər şəxsə qoyulur. Lakin bu isə istisnamızdır. Bu da yəli çalın izahı. Ümid edirəm ki, sizin üçün faydalı bir video olar.